Fransada keçirilən yay olimpiya oyunlarının bürünc medalçısı, Azərbaycan sərbəst güləşçisi Magomed Xan Magomedov Rusiya kütləvi informasiya vasitələrinə verdiyi müsahibədə səsləndirdiyi bəzi ifadələrə görə Prezident İlham Əliyev və Azərbaycan xalqından üzr istəyib. Doğru Xəbər Azərbaycan xəbər verir ki, güləşçi bu barədə reporta açıqlama verib. Magomedov bildirib ki, Azərbaycan Prezidentinin verdiyi orden çox dəyərlidir. 2022-ci ildən Azərbaycanı təmsil edirəm. Mənə bu şəraiti yaratdığı üçün Azərbaycan Prezidentinə, o cümlədən Azərbaycan Güləş Federasiyasının rəhbərliyinə və bu imkanı yaradan hər kəsə təşəkkürümü bildirirəm. Azərbaycanı sevirəm və bu ölkəni təmsil etdiyim üçün fəxr edirəm. Məhz Azərbaycan bayrağı altında Avropa çempionu, dünya və olimpiya mükafatçısı olmuşam. Rusiya mətbuatına verdiyim müsahibədə səsləndirdiyim fikirlər yanlış anlaşılmanın nəticəsidir. Azərbaycan Respublikası Prezidentinin mənə verdiyi orden mənim üçün çox dəyərlidir və heç bir hörmətsizlikdən söhbət gedə bilməz. Baş verənlərlə əlaqədar mən Azərbaycan Respublikasının Prezidentindən və bütün Azərbaycan xalqından üzr istəmək istəyirəm, deyə olimpiya mükafatçısı bildirib. Qeyd edək ki, Magomedov 97 kg çəki dərəcəsində Paris 2024 yay olimpiadasının bürünc medalını qazanıb. Prezident İlham Əliyevin sərəncamı ilə Magomedov 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif olunub.